Shakespeare'in dilidir. Hər dil bir millətin ruhudur, tarixi və yaddaşdır. Hər dil bir millətin ürək döyüntüsüdür. Amma mənim üçün Bəxtiyar Vahabzadənin dili daha doğmadır. Səməd Vurğunun dili daha əzizdir. Mükəmməl Müşfiqin dili daha şirindir. Bu dil gözəl bir musiqi kimi səslənir. Bu dil ürəyimizdə yaşayır. Bu dil mənim üçün ən doğma səsdir, ən şirin musiqidir. Bu dil mənim tariximdir, mənim yaddaşımdır, mənim mədəniyyətimdir. Bu dil anamızın səsidir, bu dil vətənimizin nəfəsidir. Bu dil bizim kimliyimizdir, bu dil bizim qürurumuzdur. Ana dilim bal kimi, danışmaqdan doymuram. Mən onun neçəlinin içindəyəm. Anamın laylasıyla mən boyatıb böyüdüm. Onun şirin dili ilə fərəhlənib böyüdüm. Bu dil tanıtmış bizə bu dünyada hər şeyi. Bu dil əcdadımızın bizə qoyub getdiyi ən dəyərli mirasdır. Onu gözlərimiz tək qoruyub nəsillərə biz də hədiyyə verək. Ey öz doğma dilində danışmağı ar bilən fasonlu ədəbazlar. Qəlbinizi oxşamır, qoşmalar telli sazlar. Bunlar qoy mənim olsun, ancaq vətən çörəyi sizlərə qənim olsun. Mənim gözəl mehriban, çox müdhiş bir elim var. Danışanda baldadan Azərbaycan dilim var. Bir köpə sevgi ilə dil atsa desə anam, o gündən də həmin dil qopmuş olar qanım. Yad dil doğma dil kimi mənim qəlbimdə yatmaz. Necə yaxşı bilsən də ruhuma sevgi qatmaz. Mənim üçün yad dil ana dil ola bilməz. Çünki heç vaxt düşünmürəm yad dildə. Dilim dilimə yatar, dilim balca cəndadar. Hər günün gözəlliyi elimə ayna olar. Gözəl alın bir dastan, iştirakəsi qopusda. Var millilik tarixin, yaşa ey Azərbaycan. Bu dil bizim ruhumuz, eşqimiz canımızdır. Bu dil bir-birimizlə əhdi peymanımızdır. Bu dil tanıtmış